qırırsan? Burada sünniləri niyə qırırsan sən? Və demirsən müsəlmanlıq. Və niyə qırırsan bunları? O da Bəlüçistan aylarla illərdə dayanıb. Niyə gedirsən cümə namazını sünnidilər Vortaliotdan demək ki, Gülliyə bağlayırsan. Vortaliotu əgər Vortaliotun vardıysa, gəlib getirib ölüyü götürüb aparırdın da. Və nə oldu sənin Vortaliotun? Adamı qırmağa varındı. Amma demək ki, Ukraynaya göndərməyə varındı. İndi də ki, Türkiyə əl atıbdır, sənə kömək eləsin, sonra çıxıb deyirsən ki, yox, bizimkilər. Hər halda bu millətlər ora nifrət edir. Bu hayküyü də, bu, mən bitirim, bağışlayın. Bu hayküyü paniki də yaradırlar, bunların həməşəki oyunudur. Hər zamanki oyunlardır. Bir panik yaradırlar, yəni adamı pədo eləyiblər. Diri olanda onun nələrə əlini qanını batırıblar o rəisidən. Öləndən sonra da o Qasım Süleymanı kimin əl səhmirlər. Ölsün də yenə sürəyirlər, səkirin şəhidimiz gəldi, filan-filan gəldi. Amma insanlar, millətlər sənə də tüpürürlər, rejiminə də. Bir də bir şey var. Sonuncu sözü, millətimi əzibsən, millətimi əzirsən, türkü öldürürsən. Bu millətimdən azadlığı, çörəyini, işini, aşını kəsib, zindanları abad eləyibsən. Abad eləyibsən, zavod açmırsan, filan açmırsan, zindanları, işkəncəcanlar, gecə gündüz işləyir. Hər gün hələ indi, hər gün özün dediyin kimi bir nəfəri İran adlanan yerdə edam eləyirsən. Dünəndən ne demək ki, Urumiyada neçə nəfəri edam, ay bəy, inanız, mən deyiz nəyə and içim. Şəhərlərdə adamı edam olmaq üçün 15 il növbəyə saxlayıb öldürürlər. İndi də bu günlərdə, keçən həftədə adamı 15 il, 15 il neçə məhkəmə deyib ki, bunun günahı yoxdur. Bir dənə mahnı oxuyanı şey, bir dənə mahnı rəp oxuyub, tutur edam. Bu da İsfahanda, Dəskir zindanında bir dənə, iki dənə döyür. Bu günləri Urumiyyədə 5 nəfər yenə soxub, 4-5 gün qabaqda soxur o deşikə, deyə hazırlaşın edama da sizdə. A, deyirsən, nə istəyirsən, nə qədər edam eləyəcəksən? Edamla saxlayacaqsan, az qalıb şumarın, Koreyanın, nəmlim, bu dalı qalmış ölkələrin üzünü ağa eləyibsən. Amma olmayacaq, niyə? Dini də xərcləyib, məzhəbi də bu fars dövlətini də xərcləyibsiniz. Bu millətlər bağımsızlığını, bağımsız Türk Cumhuriyyəti, Güney Azərbaycan bağımsız Türk Cumhuriyyəti, bundan da qaça bilməzsiniz, o da Azərbaycana sataşır. İnşallah. Yəni bu günləri, baxın, su axar, çukurunu tapır. Demək ki, rəisinin demək ki, məclisinə kim gedir? Rəisinin əzasına kim gedir? Paşinyan. Deyəsən, bəlli oldu da. Bir terörist gedir demək ki, bir işkəncəgərin yasına və qonaqlarınızdan bəllidir ki, bu məclisiz də nə məclisidir. Məsələ buradadır ki, nə tez yetirdi Paşinyan özü, başı bəlada olan Paşinyan, özünün hələ demək ki, Azərbaycanın dolayısı yolla bir dəstəyi olmasa, Paşinyan demək ki, bərbad olur burada. Yəni demək ki, Paşinyan zındır palazını bilmir ki, hardan aslıya. Qasım da tez gedir ki, ay mən gəldim də, gəldim ki, nəyini yəsin, nəyi davam etdirəcəksin. Sənin pualarımız tapılır. A, puan yox, o deyir axı, sən Amerikadan, əgər puan vardı, niyə bu Amerikaya ki, 45 ildir ölüm olsun deyəsən, birinci Amerikaya müraciət elədiniz. Ki, göndər gəlsin, tapsın. Amma sonra Türkiyə. Türkiyədə demək ki, ən yaxın yerdən ki, pualar uçurlar, qəşək Akıncı uçurdu, ən yaxın yerdən qalxdılar, tez də yetirdilər, gəldilər. Bunu Türkiyənin Cumhurbaşqanı Sayın Erdoğan da dedi. Dedi, biz axın yerdən və bu 7 saat yarım bu Akıncı göydə idi və bir çox neçə min kilometrə də gəldi. Şirin də gördə qayıtdı da, indi bunlar... O gündə mən bəzi televizyonlarda deyirdim. 2-3 gün keçib başlayıblar, dünəndən başlayıblar. İntiqam, intiqam alacaq kimlə? Biz rəisi kimidir? Rəisi bu ölkədə nəçidir? 2 həftə bundan qabaq, bunların vaxtı ilə göz bəbəyi. Xamenein əlində yetişdirilmiş, Rəfsəncanının savaşda ondan öncə və demək ki, sağ əli olan, bu rejimə görə oğlunu öldürən Həsən Rohani, 10 il Xamenei'ni Təhlükəsiz Şurasında İran adlanan yerdə təmsil edən adam, 2 il demək ki, prezident olan adam, dırnaq arası. 2 dönəm. 2 dönəm, 2 il, bağışlıyoruz, 2 dönəm və əlində də özündən böyük bir dənə haçar gətirmişdi. Mən bütün hər şeyi çözəcəyəm, haçacəyəm, sözüm yox. Və sonra nə dedilər? Dedilər ki, bu dəfə dedilər ki, qaç gedişini dalayacaq. Sən demək ki, məqbul adam deyirsən, 2 həftə bundan qabaq, axır çıxdı, cavab verdi. 2 həftə olmayıb, 10 gün bundan qabaq. Dedi, aşı, nə deyirsiniz, belə hamı da deyir. Prezident olan adam İran adlanan yerdə bişarət döyür. Sokak adamının birisi deyər prezident olan. Əlində nə ixtiyarı var? Necə xatəmi o zaman öğrencilərin yataqxanasına hücum etdilər, qırdılar, töhdülər, pencərələrdən atdılar, balkonlardan qızları. Cavad da, ay xatəmi, gəl, da, gəl, dedi, aşı, mən bişarət deyirəm axı, mənə deyirsiniz, gəlcək, gəlim, neyini yəcək? Bunu elə hamısı dedilər, o başlanğıcdan, bəni sədridən tutmuş, ta demək, Rəfsəncanına, Rəfsəncan nə edilər? Adam demək ki, bütün tülkülücü, hər oyunu bilirdi, ay, bədbaxt, heç olmazsa gedir 2 metrə üzməyi dövrgəşdə. Ondan sonra başdırar, bastırar, su altını öldürdülər, özü də, Sayın bəy, Rəfsəncanını öldürməmişdən qabaq,
xəbərini vermişdilər radio televiziyona, yayılırdı ki, Rəfsəncani ölüb. Rəfsəncani da oğluna zəng yazırdı, əkşim, mən ölməmişəm, mənə maşındayam, gedirəm oraya sinməyə. 2 saat ondan qabaq bir gülüncə əhvalı apardı, orada bilirdi ki, meydan hazırdır, öldürəcəklər filan. İndi ya 1 saat sonra, ya 1 saat qabaq. Ona görə də o da Əhməd üçün Əhmədi Nəcadını Hüdayi Xameneyi dedi ki, Rəfsəncani mənim dostumdur, amma bu mənim yolumdadır Əhməd Nəcadını. İlk gün nə qoydular? Hələ tutub basmayı filan, ətrafının hamısını qırdılar. İndi bu günləri rəisi nəkarədir. Rəisi təhsə bir işi var, rəisiyə qayda. Hələ 40 sənə, 40 sənə, bu 4 ili götürək, qoyaq bu tərəfə. 40 sənə rəisi, demək ki, savcı, ondan sonra müstəntiq, ondan sonra işgəncəki, siz deyərsiniz, gənclər, bunları haradan oxuyursan? Tarixi, Nasiridə, Nadiridə filan, xeyri. Evin zindanında, məşhur İran adlanan yerin Alcatrazında, bu 23 yaşında orada idi, mən də orada idim. Bunlar hamısı orada idilər. Siz onda görmüşsünüz rəisi. Əlbəttə, bunlar hamısı orada idilər. Hamısı o məktəbi keçiblər, işgəncəkiləcək, adam öldürmək filan, ruhani də, bu da hamısı. Və bura demək ay bir tərəfdən Seyid Əli Hüseyni, Seyid İndi... deyəndə aparırlar, mənim işim deyir, mənim etdi, çünki deyirlər kitabları filan. Xameneyi Məkkədən sonra, Məkkədən sonra, özü bilir nə deyirəm, onun içiləri də bilir. Nə deyirsiniz, Mənsur hamamını Məşəddə yaxşı tanıyır, oranı bilirlər nə deyirəm. Mənsur hamamını yaxşı tanıyır. Ay Seyid deyirəm, hansı demək ki, kökünə qayıdanda neçənci dədəsi, babası, cəddi abası demək gedir, demək ki, Bəni Haşimə çatır, Həzrəti Məhəmmədə boş şeylərdir, yalan söhbətlərdir. Ona görə də amma ingilislər qəşək bilir bunlar kimdir. Və gətirəndə də Seyidi Xumeyni də gətirəndə də hamı indi bilir ki, bu Ruhullah Xumeyni bundan öncəki, bunların kökü, tavası, taypağı Hindistandan gələn bir şeydir. Qardaşı Pəsə, Xumeyninin qardaşı Pəsəndiydə də, yaşı da ondan çoxdur və təmkin adı. O da deydi qardaş, biz gəldiyimiz yer. Amma bu Fars dövlətçiliyində bunları ingilisin, biləyiz niyə mən ingilis deyirəm, bunları bu Fars dövlətçiliyini gətirən, bura gətirib demək ki, yapışdıran, Türk dövlətini, dövlətçiliyini uğurlayan ingilislər eləyiblər. İngilislər gətirəndə də bir dənə yol xaritəsi qoyublar. Və bunları da mallalar da bu günləri təhcə o vücuhat deyirlər, cəmaatindən xumsu, zəkat, təhcə ondan keçinməyiblər. O kətdəki mallalar zat belə. Bunların İngilistandan, bunların gəliri olub, bağışlığını üzr istəyəm, İraqdan belə, Kərbəladan, Nəcəfdən belə, illər boyu, sənələr boyu mallalar İngilistandan demək ki, para alırlar. O paranı verən də kimin pılı idi, o da bəllidir kimindir. Açıb deyəndə Azərbaycan Cumhuriyyətində millətin çoğunu ağzına çıxarır. Hə, bunlar gör kimdən pul alırmışlar. Bu inqilaba kimin İngilistan bunların pulunu verirdi. Gətirən də olardı, İran adlanan. Burası Təbriz, Güney Azərbaycan Cumhuriyyəti. İstəmiyən kör olsun! Biz... Acı taliyin hükmüyle Azerbaycan devletinden ayrı düşmüş soydaşlarımızın öz tarihi vətənləriyle əlaqələri heç vaxt kesilmemesi üçün səylərimizi devam ettirəcək. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər, Güney Azərbaycanın səsi efirdədir. Biz buradan, Bakıdan bütöv Güney Azərbaycanımızı salamlayırıq, Təbrizi, Ərdəbili, Mərəndi və digər Urmiyanı, bütün Güney Azərbaycanı salamlayırıq. Bugün Güney Azərbaycanın səsi Reaksiya TV-də Güney Azərbaycan İstiqlalçılar Birliyinin başqanı Əjdər Tağızadədir. Hər vaxtınız xeyir Əjdər bəy. Xoş gördük bəy, təşəkkür edirəm. Xoş gördük. Deməli, əziz dostlar, dəyərli izləyicilər, bilirsiniz ki, bir neçə gün bundan öncə sərhəddə İran Prezidenti rəisi və Azərbaycan Prezidenti İlham Əliyevin bir görüşü olmuşdu və bu görüşdən qayıdarkən rəisi və Xarici İşlər Naziri Abdullahiyan Təbrizin İmamcüməsi Haşimi və Rəhmət səhv eləmirəmsə digərinin valinin Vali, Ustandar. Bəli, Rəhmət, digərləri helikopter qəzasında həlak oldular. Mən Əjdər bəylə biz bugün Güney Azərbaycanımız bu hadisəni necə qarşıladı? Birinci, o sərhəddəki görüşü necə qarşıladı və bu helikopter qəzasını Güneyimiz necə qarşılayıb? Ümumiyyətlə, əslində rəisi kim idi, hansı işlərdə işləmişdi, hansı işləri görmüşdü bugünə qədər? Bunları bizə Əjdər bəy bildirəcəkdi. Buyurun, Əjdər bəy. Təşəkkürləm bəy, minnətdaram. Bu demək ki, Azərbaycanın quzeyində, cümhuriyyətimizdə bu imkanı saxlayıb, yaradıbsınız ki,
bu güneylilərin bir yerdən səsi çıxsın. İndi batı dünyasında da və İran adlanan yerdə də ki, bəllidir, bu güneylilərin, yəni 40 milyon, deyək ki, 30 milyon, deyək ki, 20 milyon, 10 milyon. Ona səsi çıxmır və bilərək də qoymurlar. Hələ də o damğa vardır ki, bu dövlətçiliyi dövləti türklərdən oğurlayıb farslara verəndə bir dənə damğa vırıblar ki, bu türklərə imkan verməyin, Azərbaycanın baskı altına saxlayın və işğalda saxlayın. Bəzi yerlərdə o işğalçılar, işğal olunmuş, işğal etdiyi yerlərdə bir güzəştlərə gedirlər, özlərindən bir şeylər qoyurlar ondan sonra. Ancaq o 100 il içində bu Azərbaycanın güneyində bizə bu fars dövlətçiliyindən qəza o qədərdən sonra başqa bir şey gəlməyib. İndi bu gündə, yəni kimsə, mənim ondan işim yox, kimsələr nə desə də bizim birinci yerdə bugünlər ümidgah bu bütün Azərbaycanın azad olunmuş istiqlalını bərpa edib, dövlətçiliyini bərpa edən Azərbaycanın quzeyindədir. Yəni bir hansı müsbət əlamət və müsbət addım atılırsa, güneylilər onu alqışlayırlar. Məsələn, həmin bölgədə siz söylədiniz ki, indi bu Qızqalası gölünün barajın məsələsinə bağlı. Ondan öncə ermənilər gəlmişdilər, o bölgədə Azərbaycan pulunu ödəyərək, Azərbaycan ödəmişdi, Tehran rejimi ilə orada baraj vırırdılar, yol çəkirdilər və parasını da Azərbaycan ödəyirdi. Ermənilərin də ağlına belə gəlmirdi ki, buna bir gün Azərbaycan toprakları azad olacaq, amma eyni yerdən, o çəkilən yoldan və orada qurulan körpünün üstündən orada ermənilər silah, sursat, ondan sonra qaçaq, casus, terrorist doldururdular bu tərəfə, Qarabağa, işğalılmış Qarabağa. Və Tehran rejimi də bunlara qolqanat verirdi ki, qorxmayın, elə, bu, elə belə gedir, belə gəlib, belə gedəcək. Heç elə də deyir. Yəni, indi orada azad olub, Azərbaycan orada həm demək ki, əminabadlıq yaradıb və bu günləri, bu barajın da bağlanması, oradakı prezidentin çıxışı da çox önəmli idi ki, orada da işarə edir. Yəni, o tayda, bu tayda o 40 milyon Azərbaycanlı və demək olar ki, Azərbaycan dövlətinin başçısı özəlliklə bu son illərdə çıxışlarında dəfələrlə iki dənə məsələni vurğulayır. Bir, bizim tarixi topraqlarımız, istər ki, Qərbi Azərbaycan olsun, istər ki, bugünləri dırnaq arası deyək də, bu Ermənistan dövləti qurulan yer olsun, Yerevan olsun, bu bizim tarixi topraqlarımızdır da və bir də 40 milyon Azərbaycan hər zaman bunu dilə gətirir və bəzi orada məsələlər də var ki, prezidentin onlardan xəbəri var, yəni İran adlanan yerdə və xaricdə olan İranlılar və yaxud rejimə özlərini alternativ görənlər hansı təkliflə, hansı yol xaritəsindən irəli gəlirlər. Misal üçün, başda bunların hamısı, hətta demək olar ki, rejimin aponentləri, müxalifləri filan-filan, elə o xalq mücahidləri də ki, bu rejimdən də çox betər üzü qaradılar, bir dənə dini kullanan, dini istismar edən dəstədilər. Onlar da deyirlər ki, biz sekularçılığı gətirəcəyik, dünyəviçiliyi gətirəcəyik, amma Azərbaycan dövlətçiliyinin, Azərbaycanda cümhuriyyətin 107 il, 108 il bundan öncə qoyulanda budur, sekularizm və layiqlik və dünyəviçilik qoyulubdur. Bunlar hələ gec ayılıblar, amma o ağız şirinləşdirici və alladıcı, caydırıcı bir sloganları atırlar ortaya ki, yəni bəs, ey bilirlər, yəni ey millətlər, ey insanlar, dini siyasətdən ayrıcı yox, dini eğitimdən ayrıcı yox, deyirsən ki, biz çoxdan ayırmış o məsələn. Din də yerindədir, məhzəb də yerindədir və yaxud demək ki, 76 sənə bilər. Bəy, gələk biz o məsələyə ki, bax bu görüş ki, baş tutdu iki ölkə prezidentlərin görüşü, bunu güneyimizdə necə qarşıladılar? İndi məsələ buradadır. Bu, orada iştirak edənlər istər ki, o dediyiz o, nə deyirsiniz, ustandar, vali olsun, onun demək ki, keçmişi qaranlıq və bizim orada dostlarımızı özü birbaşa işgəncə edib. Rəisi yox, hələ valini deyirəm. Vali, vali, rəhməti. Bəli, bəli. Amma ya da demək ki, Haşim də var, Ali Haşim nə deyir, İmam Cümə. Bəli. Cümənin onun özü də əhvalat izahatı, düz deyir, baxmayın, nəm Sıray Şəhriyardan bir şeir oxuyur, gəlimli, gedimli, dünya, belə də söylədir. Amma məsələ budur ki, bu günləri, mən yenə söyləyirəm, Azərbaycanın güneyi, özəlliklə güneydə, o Zəngəzur konusu güneydə, Azərbaycanlılar güneydə və yaxud demək ki, bir 30 il, 25 il bundan qabaq, elə ki, o zaman ki, Bakı-Ceyhan məsələsi çıxanda, baxmayaraq ki, güneylilər heç vaxt istəmədilər ki, bu boru buradan geçsin, güneydən.
Baxmayaraq ki, Quzeydə biri də deyəcək, yox, oradan geçsin, nən filan. Amma Güneylər ayıqdılar, onda dedilər ki, yox, bir yerdən geçsin, əminəmanlıq olsun, rahatlıqla geçsin, Ceyhana borular çalsın, o xeyrimizədir. Bu günləri də, bu görüşlərdə Tehran rejimi özəlliklə 44 günlük savaşda və Minsk qrupu ilə çiyin-çiyinə gedən bu Tehran rejimi 30 sənə içində hər zaman erməninin, Rusun yanında olub. Yəni, baxın görün, bizim ordu hissələrimiz Arazın çayından gedəndə ki, burada teröristləri təmizləsin, yıxsın, atlandılar, çıxdılar çayın ortasına orduları ilə. Düzdür, Azərbaycan dövlətin onu örtbastır elədi, dedi ki, qoy hay-küy düşməsin, panik yaranmasın filan. Bizim ordunun qabağını kəsdilər və ordumuz məcbur oldu ki, yolu dəyişə və o da o zamanda biliriz, hər dəqiqəsi, hər saniyəsi söhbət zatdan gedirdi. Savaşdır bu, zarabaş görünməz, çəkilmədilər yoldan. Və Azərbaycanı gözləyirdilər, bəlkə də Azərbaycan ordusu ilə bir toqquşma yaratsınlar və filan olsun. Hətta bəzi yerlərdə bizim Cüneydə, Muğana, demək ki, ermənilər tərəfindən xomparalar atıldı. Ki, bilərək, həyəzək, və sonra da onların mediasında belə gedirdi ki, bəli, Azərbaycandır da, bura baxın, erməniyə qarşı təcavüza başlayıb, nəmnə mənə və xomparalar gəlir, sizi də demək ki, kətlərizə düşür filan. Azərbaycan dövləti bunun da qarşısını aldı. Amma bu, o mənada deyirdi ki, Tehran rejimi Azərbaycanla və bu gün də deyirəm, onun altını çızıram. Heç vaxt, imkanı yoxdur, heç vaxt. Ölmə görərik, ölsə ətəcək, heç nə yer tutacaq. Heç vaxt Tehran rejimi, Tehranda gələn hansı hakimiyyət gəlsə belə, bu dinsiz ola, dinli ola, Amerika tərəfindən qoyula filan, heç vaxt Azərbaycan dövlətinin varlığı ilə barışmayacaqlar. Heç vaxt Türk millətinin varlığı ilə, Türk dünyası ilə, Türkiyə ilə barışmayacaqlar. Buna bax da dünənləri Akıncı gəlib, gedib tapıb yerin deyib. Deyib, oradadır, gedib götürün də və hər şeyi də oradan demək ki, götürüb, deyib filan, axın lazım. Və ikinci, Azərbaycanın cüneyinlə olan matrisiklet minənlər, uşaqlar gediblər, tapıblar və bizi rəhlət eləyiblər. Yerində də orada demək, intervyu veriblər, səhdici filmləri qoyublar. İnlər, büyünlər Tehran rejiminin mətbuatı yazır ki, xeyr, onu Akıncı tapmadı, belə söhbətlər yoxdur. Ah, İsrail, siz deyiniz ki, Türkiyə gəldi, tapdı. Siz Afrikadan xayiş edin. Dedilər ki, bizim öz... Pualarımız tapılır. Ha, puan yox, o deyir axı. Sən Amerikadan, əgər puan vardı, niyə bu Amerikaya ki, 45 ildir ölüm olsun deyəsən, birinci Amerikaya müraciət elədiniz. Ki, göndər gəlsin, tapsın. Amma sonra Türkiyədə demək ki, ən yaxın yerdən ki, pualar uçurlar, qəşək Akıncı uçurdu, ən yaxın yerdən qalxdılar, tez də yetirdilər, gəldilər. Bunu Türkiyənin Cumhurbaşqanı Sayın Erdoğan da dedi. Dedi, biz axın yerdən və bu 7 saat yarım bu Akıncı göydə idi və bir çox neçə min kilometrə də gəldi. Şirin də gördə qayıtdı da, indi bunlar, o gündə mən bəzi televizyonlarda deyirdim, 2-3 gün keçib başlayıblar, dünəndən başlayıblar. İntiqam, intiqam alacaq kimlə? İsraili iddiamlaşdırırlar, sonra dolayısıyla Azərbaycanı. Dünənləri o şəhər şurası var, bələdiyyə şurasında başlayıblar, o ağamiri da zad eləyirlər. Hədə Azərbaycanda ona görə ki, İsraillər var, başlayıblar zümzümələrə, belənsi bir şeylər. Niyə? Bunlar bilirlər də ki, yalan danışırlar. Amma demək ki, onların özlərinin içində gedən o qaranlıq fikirləri və bir də insanları aldatmağı və bir də demək ki, bu Təbrizdə hay-küy ilə, sən düz deyirsən ki, millət gəldi Təbrizdə, neçə yüz min nəfər adam yığıldı. Elə Təbrizdə vaxtıyla Tarakan məsələsini ortaya atdınız, İran adlanan o jurnal məsələsində. Təbrizdə neçə yüz min çıxdı insanlar. Bu günləri açıq qoy. Gör, hətta o günləri mən bir dənə televizyonda söylədim. Dedim ki, bu günləri o Qurt dərəsində, futbol məsələsinə, qadınlı, xanımlı, bəylər gedirlər, 120 min adam nə çətinliyə gedir? Açıq qoyun, orada 500 min adam gələcək. Yəni, Azərbaycan hər yerindən gəlirlər özlə. Məsələ budur ki, bu hay-küy ilə ay demək ki, gətirib və əməldə görsəndir ki, sizdə o texnika yoxdur. 50 ilə yaxın, yəni 40 ildən çox ömrün eləyən Kanadadan aldığınız vertolyotlar, oradır ki, demək ki, ay bunun siqnalı yoxmuş, ay bunun filan şeylər yoxdur. Əgər söndürülübsə, onun ki, Mehrabad aeroportunda salmışdır o yerə, özünüz eləyibsiniz, oyun çıxardıbsınızsa, eləyibsiniz. Amma Azərbaycan, Türkiyədən Akıncı gəlib deyib ki, bunda siqnal yoxdur, ondan sonra xəbər edicilər götürülübdir, hava ilə bağlı o sistem ki, gəri ola bunda yoxdur və burada bir məsələ də var ki, niyə bunu təh qoydunuz, qaçdınız? Bu sizin prezidentiniz deyil.
Niyə o 2 dənə vortalyat qoydu qaçdı? Və niyə o naziriz demək ki, son dəqiqələrdə o demək ki, o vortalyatdan əndi qaçdı getdi orada ortaya. Heç protokolda bu düz deyil. Hər kəs ora minirsə, prezidenti ilə o öncədən nəzərə alınmış idi. Və dökülür. Və deyiz bu günləri, ay bunun demək ki, dəmirlərin üstündə deşik-deşik çoxdur. Deyirlər ki, hə ağac deşib. Nə ağac deşib? O dəmir, başqa cür dəmir. Onu ağaclar çöv-çöv deşə bilməz. Sözüm bunda yox. Amma bunlar hər halda zəmin hazırlayırlar ki, Azərbaycan Cumhuriyyətinin 20 kilometrində Vərzivanda və Təvil kəndində belə bir hadisə baş verib, özləri bilərlər və orada 3 dənə demək ki, hər tərəfi bilər, İran adlanan yerdə ən güclü demək ki, bunlar bu hava demək ki, uçaqların atanışlar, hətta onların birisi də var ki, onların içində onun bibisi oğlunu, dayısı oğlunu, bir də 3 nəfər onların ailəsindən keçən il öldürdülər. Bu nədir? Zəncini azadını öldürüblər. Onların atası da zindanda. Bibisi uşağı indi burada, yəni sözüm onda yox, hər nəyi eşib çıxardırlar ki, hamını da qaralayacaqlar. Çünki bu rejimin mahiyyətindədir və Azərbaycanı qaralamaq ondan sonra və ya yəni məsələn nə cür qaralayırlar ki, əsas məsələ budur, güneyliləri də bədbin eləsinlər. Görürüz da, Azərbaycan dövlətini oradan uçub, neyib Azərbaycan? Vortalyo gəlib sizin öz tərəfinizdə, hələ o da Azərbaycanın güneyində oturub, 4 dövrədən bağlayıbsınız, kifayət qədər adam gətiribsiniz, özünüzdən uçub, özünüz bilərsiniz. Amma hər halda... Gəlin biz məsələ tam müzakirə eləyək sizinlə. Buyuruz. Bax, sizcə bu hadisə adi qəzadır, yoxsa suiqəstdir, yoxsa bir dövlət çevrilişinə hazırlıqdır? İndi baxın, indi məsələ burdadır ki, əgər götürək, indi ona biz qaydacıq izin versəz də, rəisi kimidir? Rəisi bu ölkədə nəçidir? 2 həftə bundan qabaq, bunların vaxtı ilə göz bəbəyi, Xamenein əlində yetişdirilmiş, Rəfsəncanın savaşda ondan öncə və demək ki, sağ əli olan, bu rejimə görə oğlunu öldürən Həsən Rohani, 10 il Xameneini Təhlükəsiz Şurasında İran adlanan yerdə təmsil edən adam, 2 il demək ki, prezident olan adam, dırnaq arası. 2 dönəm. 2 dönəm, 2 il, bağışdır, 2 dönəm və əlində də özündən böyük bir dənə haçar gətirmişdi. Mən bütün hər şeyi çözəcəyəm, açacaqam, sözüm yox. Və sonra nə dedilər? Dedilər ki, bu dəfə dedilər ki, qaç gedişini dalayacaq. Sən demək ki, məqbul adam deyirsən, 2 həftə bundan qabaq, axır çıxdı, cavab verdi. 2 həftə olmayıb, 10 gün bundan qabaq. Dedi, aşı, nə deyirsiniz, belə hamıda deyir. Prezident olan adam İran adlanan yerdə bişarət döyür. Sokaq adamının birisi deyər prezident olan. Əlində nə ixtiyarı var? Necə xatəmi o zaman öğrencilərin yataqxanasına hücum etdilər, qırdılar, töhdülər, pəncərələrdən atdılar, balkonlardan qızları. Cəmaat da, ay xatəmi gəl, da gəl, dedi, aşı, mən bişarət deyirəm axı, mənə deyirsiniz, gəlcəz, gəlib neyəcəm? Bunu elə hamısı dedilər, o başlanğıcdan, bəni sədridən tutmuş, ta demək Rəfsəncanına, Rəfsəncan nə edilər? Adam demək ki, bütün tülkülücü, hər oyunu bilirdi, ay bədbaxt, heç olmazsa ged 2 metrə üzməyi də ürgəşdə. Ondan sonra bastırar, su altını öldürdülər, özü də, Sayın bəy, Rəfsəncanını öldürməmişdən qabaq. Xəbərini vermişdilər radioa, televiziyona, yayılırdı ki, Rəfsəncani ölüb. Rəfsəncani da oğluna zəng yazırdı, əkşim, mən ölməmişəm, mənə maşındayam, gedirəm ora sinməyə. 2 saat ondan qabaq bir gülüncə əhvalı apardı, orada bilirdi ki, meydan hazırdır, öldürəcəklər filan. İndi ya 1 saat sonra, ya 1 saat qabaq. Ona görə də o da Əhməd üçün Əhmədi Nəcadını Şuday Xamenei dedi ki, Rəfsəncani mənim dostumdur, amma bu mənim yolumdadır Əhmədi Nəcadını. 2 gün nə qoydular? Hələ tutub basmayıblar, ətrafının hamısını qırdılar. İndi bu günləri rəisi nəkarədir. Rəisi təhsə bir işi var, rəisiyə qaydaq. Hələ 40 sənə, bu 4 ili götürək, qoyaq bu tərəfə. 40 sənə rəisi, demək ki, savcı, ondan sonra müstəntiq, ondan sonra işgəncəki, siz deyərsiniz, gənclər bunları haradan oxuyursan? Tarixi, Nasiridə, Nadiridə filan, xeyri. Evin zindanında, məşhur İran adlanan yerin Alcatrazında, bu 23 yaşında oradaydı, mən də oradaydım. Bunlar hamısı oradaydılar. Siz onda görmüşsünüz rəisi. Əlbəttə, bunlar hamısı oradaydılar. Hamısı o məktəbi keçiblər, işgəncəkiləcək, adam öldürməyi filan, Rohani də, bu da hamısı. Ona görə də oradan başladı 40 sənə. Bu demək ki, Həmədanda, ondan sonra Tehranda, ondan sonra çeşidli şəhərlərdə, axırda da, sonda da neçə min nəfərlər. Bəy, mən deyirəm, siz əksini sabit edin, məni bu Azərbaycanda, bu azadlıq meydanında verin tasiyana vırsınlar. Adam birbaşa 30 minə yaxın adamı öldürüb, Xomeyninin birbaşa əmri ilə. Təhvudu öldü. 4 nəfər idilər. Razin idi. Ondan sonra nə yeri idi? Bir də o birisi adam elə bunun kimi şey. Bu 4 nəfər Xumeyinin ispok nəyiz yazısı ilə bitişək ağazına.
Yəni birincinin də birincinin Seyid Ruhullah Xumeyninin əmri ilə və zindanlarda, Kərəcdə, Qohərdəşdə, Tehranda, evin zindanda və çeşidli şəhərlərdə və bunların özləri məhkumiyyətləri boş-boş şey üstə məhkum olub zindanını qurtarmaq ərəfəsində 3 günü qalan, 1 günü qalan bəziləri mən ad-bad ev tanıyıram. Bəziniz məhkəməyə hələ getməyib. 3 dənə sual, 3 dənə sual. Namaz qılırsan, öz partiyanı məhkum edirsən. Beləcə bir boş-boş suallarla. Hamısı cavan uşaq. Bir səfə bundan şahıs tapmayıbsan. Mən bunları görmüşəm. Deyirəm, onda Azərbaycan ictimaiyyəti, əgər demək ki, bu panikdən çıxacaqsa, Qasım Süleymaniyə aş bişirirdilər, nəm xurma bişirirdilər, nəm nə belə Azərbaycanda. Sonra yavaş-yavaş gördülər ki, açıldı hər şeyin üstü, açıldığı can cəmaatın fısı yatdı və Qasım Süleymanının həm o təziyəsində yüzlərcə adam öldü, heçdən isə. Və sonra bu ildə ki, nə də təzədən buna il dönümü turda nə qədər adam öldü, partlayış getdi özlərinin gözünün qabağında. O Qasım Süleyman. Amma bu adam, bu rəisi, rəisi kimin İran adlanan yerdə cinayətkar bir dövzüdür. Niyə demək ki, bunu gətirdi Xameney, prezident, özü də bütün seçkisi, hamısı orada əl apardılar, yalandan, əmrindən qoydu ora. Niyə? Çünki hər işin dalına ardınca bunu göndərib, onu elib. Adamları qırb baş üstə, filan kəsləri öldürüb baş üstə. Bütün işi bu olubdur. Və hətta bunu Ali Məhkəmənin sədri də qoyanda da ki, day demək ki, icra edici güclərinin başında biri idi, məhkəmə sisteminin başında bu idi, 10 il. O 10 ildə də bunun əmri ilə və bu son illərdə bu prezidentiyə gəlməmişdən qabaq İran adlanan yerdə hər 2 ildən bir-bir qalxınma olub da. Belə tələbələri, öyrəncilər və demək ki, o nə deyəcə, kondisilərin içində saxlayıb qırdıqları adamın hökmünü bu verib də, bunun imzası ilə gedibdir. İndi bu 3 il yarımda da baxın görün ki, bu 3 ilə 4 ilə yaxındır, prezidentdir. Baxın görün İran adlanan yerdə nə oldu? Axırıncısı bu qadınlar məsələsi, qızlar məsələsidir. Əmri bu verirdi də. Və hər zaman da bu rəisi hələ onların düşərgəsində siyasi adam deyirdi. O boyda bilicə lazım deyirdi. Elə siyasi adam, bilicə adam, şuurlu adam deyirdi. Bu adam elə əvvəldən inqilab başlanana bunlar bir adamdır. Gələ tapançanı bağla belə və hələ gəncisən, gəl Klaşnikovu açsın, ancaq öldür. Ancaq öldür. Bunlar da, yəni o İran adlanan yerdə rəisinin, mən biləyim, bilmirəm ki, ənkirəyin, mənkirəyin, bu nə deyəcək? İndi bu qəbirdə necə cavab verəcək, mən bilmirəm. Ancaq indi bəzi şəkillər çıxardılar, ay bu cənnətə gedib, cənnətə də biri də sürüb, nə cənnət, nə filan. İndi gedib özü Allaha nə cavab verəcək, mən bilmirəm. Amma dünya gəlib gör, necə yerlərə çıxıb, necə ki Putin kimin adam gəlib, Rusiyanın prezidenti, Putin kimin adam gəlib Rusiyanın prezidenti eləyiblər və İran adlanan yerdə bir dənə işkəncəgəri, gör dünya nə gündədir, bir dənə işkəncəgəri adam öldürəni və bu günləri nə olsun bizim dövlət də, Türkiyə Cumhuriyyəti dövləti də o protokol olaraq hər kəs ölmüş olsa, hə bir ölkədə, deyibsiz prezidenti deyib, yaxşı, ölüb, bir sətir yazır, sağ ol, başı sağ ol, deyərlər. Amma bu günləri bir iddə yerlərdə, ay nəm İran adlanan yerdə, nəm 40 gün bir dənə, nəm matəm olacaq, filan olacaq. Xameneydən soruşsan ki, bu günləri onun əzasını Tehranda, baxanda o nəm namazı oxuyanda, ətrafında duranlara baxın. Deyəsən, bunlar kimdir yığıbsan ətrafı, hardandır, hansı ölkənin prezidenti, harda filan. Və oxuduğu o demək ki, ayələr ki oxuyur, baxanda da görürsən ki, bu adam elə bil ki, ciddiyə almır. Və bir də bir yandan deyirlər ki, ay misal üçündə bunu hazırlayırdı Xameney, bu Məşəd komandasındandır, Xorasan komandasındandır. Bunun demək ki, qayınpədəri, qaynatası, demək ki, İmam-ı Həştüm, İmam 8-ci imamın, o bütün o dəmidəsgahın, Toliyyət bunlandı, adamlandı, nə deyirsiniz, o mallıyla. Bu da onun burada, mən ki, kürəkəni. Xameneyi özü də, yenə də deyirəm, bizim millətimiz bilməlidir, Xameneyi türk deyil. Dədəsi Cavad bu İraqdan durub gəlib, bir dənə seyid cığaz olaraq, malla cığaz olaraq gəlib Xameneydə bir müddət, ondan sonra da Məşəddə. Bu da Məşəddə doğulubdur. Bunlar demək ki, türk deyil də, 5-6 kəlim orada mıdır? Şəkili göstərim. Bəs axı Xameneyinin Türk olduğunu deyirlər. Heç sənə söhbət yoxdur, yalan söhbətdir. Yalan söhbətdir. Elə adı nədir? Nə deyirsə, Keniyadan adamı itleş kimin atanda uçağın içinə, gözünü açanda bellədi, mənim anam da türk olub. Uçaqda başa düşsün, adam bəbək qatili. İndi İmralıdakı. Sən harada başa düşsün? İndi bildiğin anan türkümüş. Bunlar da görəndə ki, Azərbaycanda millət imtina edirsə, təhsilə təşkilatlar yox ey, siyasilər yox ey, külli İran adlanan yerdə başqa millətlər, türklər, azərbaycanlılar başda olmaqla
hamısı imtina edir. Hətta belədir ki, niyə Prezident İlham Əliyev sekular deyəcək, Azərbaycanın güneyində reytinci yardı, hamıdır ki, ha, bizim ki deyirlər bu da. Sekular deyəndə kafiri demir. Demir, namaz qılmamı filan, ona dəvət eləmir. Deyir ki, bu dini siyasətdən, dini eğitimdən, dini füzyum. Siz dini kullanıbsınız və insanları bir yerə gətirdiniz. Özü də sizi oraya gətirən, bildi niyə gətirirlər. Sonuncu Fars dövlətçiliyinin sonuncu gülləsi idi, patronu idi. Dedilər da, şah ən bəzəhlisi idi. Bəzəhli çəkilir, şah gəldi, filan gedir, Amerikanın gözünün bədəyi. Təhdin qalır, deməli, bu məsələ var. Deməli, deyirsiniz ki, Xamineyinin türk deyil və hansı millətdəndir? Xamineyi demək ki, kökdən bunlar dədəsi Cavad və bir şey də deyim, inan. Elə Fars etniki kimin, bunların da kökü bəlli deyir. Yəni, belə ki, qatışıqdılar, qatışıqdır. Və bunlar demək ki, ay bir tərədən Seyid Əli Hüseyni, Seyid İndi... deyəndə aparırlar. Mənim işim deyir, mənim deyir. Çünki deyirlər kitabları filan. Xamineyi Məkkədən sonra, özü bilir nə deyirəm, onun işçiləri də bilir. Nə deyirsiniz, Mənsur hamamını Məşəddə yaxşı tanıyır, oranı bilirlər nə deyirəm. Mənsur hamamını yaxşı tanıyır. Ay Seyid deyirəm, hansı, demək ki, kökünə qayıdanda neçənci dədəsi, babası, cəddi abası, demək ki, gedir, demək ki, Bəni Haşimə çatır, Həzrəti Məhəmmədə boş şeylərdir, yalan söhbətlərdir. Ona görə də, amma ingilislər qəşək bilir bunlar kimdir. Və gətirəndə də, Seyid Xumeyni də gətirəndə də, hamı indi bilir ki, bu Ruhullah Xumeyni bundan öncəki, bunların kökü, tavası, taypağı, Hindistandan gələn bir şeydir. Qardaşı Xumeyninin qardaşı Pəsəndiydə də, yaşı da ondan çoxdur və təmkin adına. O da deydi, qardaş, biz gəldiyimiz yer. Amma bu Fars dövlətçiliyində bunları ingilisin, biləyiz niyə mən ingilis deyirəm, bunları bu Fars dövlətçiliyini gətirən, bura gətirib demək ki, yapışdıran, Türk dövlətini, dövlətçiliyini uğurlayan ingilislər eləyiblər. İngilislər gətirəndə də bir dənə yol xaritəsi qoyublar. Və bunları da mallalar da bu günləri təhcə o vücuhat deyirlər, cəmaatindən xumsu, zəkat, təhcə ondan keçinməyiblər. O kətdəki mallalar zat belə. Bunların İngilistandan, bunların gəliri olub, bağışlığını üzr istəyəm, İraqdan belə, Kərbəladan, Nəcəfdən belə, illər boyu, sənələr boyu mallalar İngilistandan demək ki, para alırlar. O paranı verən də kimin pılı idi, o da bəllidir kimindir. Açıb deyəndə Azərbaycan Cumhuriyyətində millətin çoxunu ağzına çıxar, bunlar gör kimdən pul alırmışlar. Bu inqilaba kimin İngilistan bunların pulunu verirdi. Gətirən də olardı. İran adlanan yerdə əlbəttə insanlar azadlıq, demokrasi, ondan sonra çabda təyirsiz. Bunları biz, Əjdər bəy, bunları danışmışıq, bizə başqa suallarım var, onları buyuruz, verəcəm. Buyuruz. Amma öncə qeyd edelim ki, sabah 23 Mayıs Güney Azərbaycan Milli Hökumətinin qurucularından bəli. Biri baş savcısı, yəni baş prokuror Firidun bəy İbrahim. Türkcə şeirlər və kitablar yazan Firidun İbrahimin bəli. Fars rejimi tərəfindən Təbrizin Gülüstan bağında edam olunduğu gündür. Baş savcının edam olunmamışdan öncə asılacağı ipi öpərək bu sözləri demişdir. Sən çağırsan gələrəm mən, eybi yoxdur, ölərəm mən, sən yaşa Azərbaycan. Aynen. Rəhmət və sayğı ilə anırıq, Allah rəhmət eləsin Aynen. deyirik. Deməli, Əjdər bəy, burada həm də bir ali dini liderin uğrunda da bir mübarizə gedirdi. Bunların arasında hazır ki, Xamineyinin oğlu Müştəbah Xameneyi var idi və rəisi var idi. Aynen. Sizcə bu Müştəbanın ali dini lider olması üçün edilmiş bir atılmış bir addım olmadı mı? Məsələ burdadır. Şimdi özlərinin içində Tehran rejiminin özəlliklə bu son illərdə, son aylarda və son həftələrdə bunlar bir-birini yeyirlər. Xumeyni, Xameneyinin ölümünü, bunlar bilirlər onun kanser məsələsi filan-filan harana gəlib çatıbdır. Bunlar deyirlər ki, hər anda bu sönəcək, bu öləcək. Və bir-birini, misal üçün indi orada qoyduqları Qalibov məclisdə, məclisin sədri və bu dəfə seçkilərdə uzaq gətirmədi. Səs gətirmədi, deyir ki, hə, yox, yəni bunlar hamı hazırlaşır buna və Seyid Müştəbanı da Xumi Xameneyi neçə dəfə deyibdir. Həzrəti Məhəmməddən bir dənə söhbət gətirir ki, Həzrəti Məhəmməd varisliyə qarşı idi. Yəni, məndən, Həzrəti Məhəmməd ona görə də hər vaxt deyirdi, deyir ki, mən sonuncu peyğəmbərəm və varisliyə, yəni ölməndən sonra kim oğlum adına, nəvəm, nəticəm, nə, ola bilməz. İndi Xameneyi neçə dəfə bunu deyibdi. Bir-iki dəfə də bu Xameneyin öz ətrafındakılar iqrar ediblər ki, gedib buna deyən də ki, qurucular məclisi var, Xobrağan məclisi. Ağa, bu Müştəbanın da haqqında bir tədqiqat aparaq ki, yəni o məsələ, o listəyə yazaq da, görək o adamların biri olsun. Bu da qayıdıb deyib, yox, əslən bunu unudun, bunu deyin.
Amma indi gedişat nə cür gedəcək? Başqa, demək ki, bu günləri Müştəba Xameneyi İnqilab Qvardiyasında zindanları var, açıq özlərinin başqa zindanları var Fəşafuyədə. Ondan sonra nə deyirsiniz, bu başqa bu dəstə milisiya var, bunların başçısıdır. Yəni güclüdür və pulu filanı İngiltərədə, başqa yerlərdə çalan pulları var bunların, yəni o Müştəbanı deyək. Və demək ki, qumda zadı artıbdır. Ona görə də özü bəlkə maraq eləyə, əlbəttə burada bir məsələ var. Müştəbadan da çox güclü, vaxtı ilə Seyid Əhməd Xumeyni vardı. Yəni, çox şeyləri deyirlər ki, məktublar filanlar, heç Xumeyninin xəbəri olmuyor, belə Seyid Əhməd özü yazırdı. Və belə də deyirdilər ki, Seyid Əhməd Xumeyninin yerinə oturacaq. Nə oldu? Rəfsəncani onu bilərək, lafdan lafa gəldi, dedi ki, elə ağa demişdi ki, bu Xameneyi Koreyada olanda, Şumali Koreyada demişdi, bax elə bu rəhbər kimi nə yaraşır rəhbər iş buna. Elə o bir dənə cümlə ilə də Rəfsəncani Xameneyini qoydu orada rəhbər, Xameneyi də lafdan o sözü filmləri qalıb. Sözü eşidəndə qayıdı tribuniyə çıxanda dedi ki, şükür olsun İslam dünyasının başına görünə günə qalıb ki, məni ona lider seçirlər. Özü deyibdi, yəni özü bilirdi ki, bu adam biçarə deyil. Doğrudan da mallaların içində sıravi bir adam idi və keçmişi də o qədər qaranlıq və əli qana batıq o vaxt hələ. İslam inqilabı olmadan ən bir dənəsini deyib ki, bu qara ləkə kimi bunun həyatındadır. Xameneyinin yadındadır. Sən sinema reksi, o kino teatrı sən yandırıbsan. Məhkəməsi də getdi, öz adamızıdır, qaçmışdı Ərağa Şah dönəmində yandırandan sonra, qaydandan sonra tutduz. O dedi ki, özüz de düz yandırdım da. Və adamlar da ki, bu işi görüblər, Seyid Hüseyn, bu Mir Hüseyn yox ha, Seyid Hüseyn, indi ilimli qanad olub. Sinemanı yandırdınız sənin əmri ilə, pulları da sən vermişdiniz, 400 nəfəri orada pişirdiniz, qoydunuz yerinə. Yıxdınız da Şahın üstünə. Şahın mırdar əməlləri çoxdur, amma niyə gəlsin öz pis durumunda belə yandırırsınız? Məhkəmədə də bəlli oldu, siz deyibsiniz. Sözün bunlar yoxdur, məsələ buradadır ki, bu günləri Müştəba Xameneyi çalışır ki, orada demək ki, özünü hər nəcür olmuş olsa yapışdırırsın. Amma İran adlanan yeri çox mürəkkəb yerdir. Bugünləri Qum şəhərində, bugünləri demək olar ki, ayətullahlar var ki, orada pusquda oturublar, orada lələ salıblar, saqqar burada. Necə ki, bu Sovet dağılanda birdən də gördünü ortodoks kilisasından bir şey çıxdı, bir mallalar çıxdı sinəsindən, bədə, bura komünist ölkəsidir, bunlar hardan çıxdı birdən-birə. İran adlanan yerdə də bunlar da hamısı pusquda oturublar, hamısı dəstələri ilə. İndi bu günləri yenə də bir nəfərin adı çıxdı ki, o listiyə salalar ki, ay altdan-altdan Xameneyi onu da saxlaymış, orada nəmlisə nəfərin adı var. Ki, və deyirlər ki, belə deyirlər, neçə 6 ay bundan qabaq rəisinin adını oradan siliblər. Bunu prezidentliyə gətirəndə Xameneyi hamı deyirdi ki, gətirdi bura ki, bu adam burada məşq eləsin, ondan sonra özünü göstərsin və bunun da ki, qayın pedəri Ələmin Rüdadir, Xurasan onun əlindədir, məşəbi ona tapışırlar, milyardlarla pulu ilə. O da belə sarsağın biridir, bir öz-özünə belə sayaqlayar ki, amma Xameneyi məşəddəndir, Ələmhüda da oradan, rəisi də oradan, bunların oradan komandaları var, qədimdən onların yuvalarıdır, məşəddəd, milyardlarla orada pul vardır və şirkətlər, yerlər, dəvələr, ona görə də rəisini deydilər ki, hətmən Xameneyi hazırlayır, yerinə qoyaq. Özü də demək ki, söz adım, əmrin quludur bu adamda. Amma nə oldu deyirlər ki, 6 ay bundan qaba rəisini o listadan deyəsən, o məclisi Xobrəqan, qurucular məclisi çıxartdı. O listadan pozub və çəkişmələr başladı. 6-7 aydır bunlar bir-birini didirlər və bir-birinə, ağzına gələn bir-birinə nə deyir? İstər ki, o məclisin sədri olsun, istər ki, demək ki, hep seçilir seçkilərdə. Sonuncu dəfə, 2 ay bundan qaba ki, parlaman seçici oldu. 14% bunlar səs gətdilər. 14%, 14% deyirəm. Və 2 həftə bundan qaba boş yerlərə görə seçkilər gedir. Tehranda bunlar 8% iştirak elədilər adamlar. Yəni, külli İran adlanan yer bunlardan imtina edir. Bu günləri Biden də kağız göndərir, Xi Jinping də başsağlığı. Dünya elə bir, ay, bax, görün də dünya ağlayır. İran adlanan yerdə millət, xanımlar dans eləyirlər, bayram tuturlar evlərdə. Bu günləri, bu gün, 200 dənə saytı səhər-səhər bağlayıblar ki, orada nə yazıbsan, niyə ələ salırsınız? Və deyiblər saytlarda, Facebooklarda, internetdə yazın ki, amı filandı. O qədər pis şeylər yazırlar ki, özə daxildə ne? Birinci saatlardan hələ ölüm xəbəri o cür gəlməmişdi, fişələr atırdılar, bayram edirdilər. Və bir də bir şey var, bəyək mən sizə söylədim, bu adam 30 min, 40 min adamı birbaşa öldürübdü. Gedin görün, onların qalan anaları, xavəran, o nə deyirsiniz, qəbri sandıqdaşı,
onların başlarına nə gəldi, burada zələ verdilər qəbirsanlığı, hamını demək ki, kitləvi halda orada bastırmışdılar, hamı şadlıq eləyir və deyirlər ki, heyf oldu, bu məhkəməni bu dünyada görmədi, amma da yaxşı oldu ki, o günə qaldı, yandı, pişdi, doğrandı, o Qasım Süleymanın necə bir dənə barmağı qalmışdı, bunun da əyaq barmağı qalıbdı və sizə də bir söz deyim, hələ əkin, akıncı bir tərəfə, onu birinci gedib tapanlar Azərbaycanın güneyindən olan Azad o dəstə var, matrisi qeyd edilən uşaqlar. Onlar gedib tapıblar. Birinci onlar tapmışdılar və burada bilər və bilirdilər. Onlar demiş hələ səsini çıxartma, ona görə nə olacaq. Onlar tapıb, nə vay bizim pualar gəldi, yedir. Sənin puaların Ukraynada adam öldürənlə məşğuldur şahidlərin. Ona bilən şeylər düzəlməyib olar. Ona görə də bu günləri, bu adamın öldürülməsi versiyası, ondan sonra falan öz içlərində gedir. Dünənləri Ağamir idi, hansıdır, Tehranın şəhər bələdiyyəsindən, oranın şurasından dedi ki, o hələ də demək ki, şübhəlidir bu məsələ. Azərbaycanı zümzüm eləyirlər və bəziləri də çıxırlar ki, İsraillə Azərbaycanın münasibətləri və İsraildə həm Azərbaycanda İsraildə, hə, ağızlarının zümzüməsi bəllidir. Amma bizim demək ki, ölkələrimizdə, cümhuriyyətlərimizdə rəisi kimin adama matəm tutmaq və filan onda açın. Hətta demək siz rəisin demək ki, belə böyük adamıdır filan. Onda Türkiyədə və Azərbaycan cümhuriyyətimizdə açsınlar televizyonları, iki nədən bücünəyirlər. Biz də Türk dünyasının bir parçasıyıq. Bu 40 milyon nəfər Türk dünyasının bir parçasıdır. Heç olmasa çıxsınlar desinlər bu 40 il içində, 45 il içində Xameneyi, Xumeyni, bu adamlar, bunlar pedolardılar. Bunlar nə qayrıb orada, nə eləyiblər filan, təkcə bunların demək ki, əməlləri gəlib ermənini dəstəkləmə deyir ki, təkcə Zəngəzurda torpaq iddiasındadırlar bunlar. Zəngəzur deyir ki, məsələ budur, bunların daxildə, içəridə Zəngəzur məsələsinə hücum aparır, deyək, prezident o çıxışında dediyil o göldə. Zəngəzur asılanda deyil, güneyə işıqlıq düşür, güney burada gündəliyə çıxır məsələ. Bunların dərdi odur və Türk dünyası və Turan deyəndə bunların elə bir ki, o Firdosudan qalmış bunların ürəyinə bir dənə muz batır. Turan deyəndə nədir? Bir də bizim də bir soydaşlarımızlar sayaqlayırlar, o Sovet dönəmi kimin. Vay, bunlar Turana gedirlər, Pantürkistlər gedir. Nə oldu bəsən Avropa Birliyinə, İngilosaksonlar, onlar Ortodokslar, onlar Ərəb dünyasına nağara sala-sala gedirsiniz. Türk dünyasıdır, ölkələr var, dövlətlər var, milləti də var, açıq sərhədlər, açıq sınırlar və demək ki, münasibətlər, nədir, ekonomik əlaqələr. Buna deyirlər Turan. Və nə cür, neyinəcəklər? Və Türk dünyası demək birləşməsin. Dərdinizdə sizə nə sancı var? Yeri gəlmişkən, əziz dostlar, dəyərli izləyicilər, xahiş edirəm, yayımımızı bəyənib paylaşın ki, Güney Azərbaycanımızın səsi eşidilsin. Və bir məlumatı diqqətinizə çatdırıram. Azərbaycanın təşəbbüsü ilə Türk dünyası markalarını birləşdirən Madin Turan brendi yaradılıb, dəyərli izləyicilər. Bu nasibətlə hamınızı təbrik edirəm. Deməli, Əjdər bəy, Paşinyan rəisinin və digərlərinin dəfnində iştirak etmək üçün Ermənistana gedib, onunla görüşən Xameneyinin maraqlı bir fikri var. Onu istəyirəm oxuyayım, tamaşaçılarımız da bilsin. O şəkili də verin, bizim Telegram kanalında var Paşinyanla Xameneyinin şəkili hal-hazırdır, yəni təzə şəkildir. Deməli, İran Ali Dini Lideri, rəhbəri Ayətullah Xameneyi Tehranda Ermənistan Başnaziri Nikol Paşinyanı qəbul edib. Şəkili verirsiniz də. Həmin o görüşdən şəkil var. Ayətullah Xameneyi mərhum prezidentimizin Ermənistan sərhəd problemləri ilə bağlı ciddi həssaslığı var idi. Mən sizə əmin edirəm ki, İranın yeni rəhbərliyi də Ermənistan sərhəd problemləri ilə bağlı həssaslığı davam etdirəcək. Ermənistan və İran münasibətlərinin böyük əleyhdarı var. Buna görə də biz bu münasibətlərin daha da inkişaf etdirilməsi üçün diqqətli olmalıyıq. İran Ermənistanın ərazi bütövlüyü, suverenliyi və təhlükəsizliyinə dəstəyini davam etdirəcək. Şəkil də budur, göstərin. Baxın, o palas-palas yazılar yazan, İran-Azərbaycan əlaqələrini pozmağa çalışanlar, şəhid, nə bilim, rəisi filan. Haradasınız, əkki, bax, görsən nə deyir? Eşdirsiniz? İran belə səmimidirsə, Hüseyniyyün terror təşkilatını versin də Azərbaycan. Niyə vermir? Özünüzü ifşə eləyirsiniz, ay bədbəxtlər. Artıq ifşə olunmuşsunuz ki, siz də çox üzr istəyirəm, bu söhüş deyil, amma əslində həm də söhüşdür. İran aftafalarısınız. Bəli, bir dənə cümlə dedi bu Turan məsələsində. Dediniz Azərbaycanın sonuncu bu marka təşəbbüsü ilə. Üzr istəyirəm, mən becanə dilində, yabancı dilində bir cümlə demək
Demək bunu Allahın haqqında deyirlər, amma hər halda deyib, bir təcəlli izləzlər o divar. Yəni, hər yana dəbərsöz, hər gün özünü göstərməkdə, əlamətləri göstərməkdə və getdiyicə də istər mərkə olsun, istər Türk şurası olsun, istər Türk dövləti olsun, istər bu gün keçdiyicə kimsənin şəxsi təşəbbüsü yox, dövlətlərimizin və millətlərimizin istəyi, millətimizin istəyi əsasında gedir. Və bu da bunları belə özləri deyirlər. Yaxşı, burada Türk dünyası yaratdılar, Türk dövlətləri oldu. Onda nə edəcək? Fars gələcək, möhtac olacaq bunların bazarına. Möhtac olacaqsınız ki, əlbəttə möhtac olacaq. Adam kimi gəl, alış-verişini elə, amma tiryək gətirib, civə gətirib, ondan sonra narkotika gətirib satma. Bugünləri biri də deyirlər ki, niyə sərhədlərimiz torpaq Tehranla bağlıdır? Axı, əməlləri düzdür. Azərbaycan dövləti o qədər təmkinlidir ki, İstintaqlar materialı, istintaq materiallarını çıxardıb qoymur ki, bunlar yığırlar mandalinin içinə, tiryeşi doldurub gətirirlər, kraşı gətirirlər, ondan sonra başqa şeyləri gətirirlər. Sərhədlərdən, bizim sərhədlərimizdən qoşun keçirdirlər, əsgər, casus keçirdirlər, ondan silah keçirdirlər. Ondan normal insana da Azərbaycanın güneyində də o taya, bu taya da nə qədər zərərlər vırırlar və terror mərkəzini çevirmək istəyirlər. Yəni bu günləri, baxın, su axar, çukurunu tapır. Demək ki, rəisinin demək ki, məclisinə kim gedir? Rəisinin əzasına kim gedir? Paşinyan. Deyəsən, bəlli oldu da. Bir terrorist gedir demək ki, bir işgəncəgərin yasına və qonaqlarınızdan bəllidir ki, bu məclisiniz də nə məclisidir? Məsələ buradadır ki, nə tez yetirdi Paşinyan özü? Başı bəlada olan Paşinyan özünün hələ demək ki, Azərbaycanın dolayısı yolla bir dəstəyi olmasa, Paşinyan demək ki, bərbad olur burada. Yəni demək ki, Paşinyan cındır palazını bilmir ki, hardan aslıya. Qasıb da tez gedir ki, mən gəldim də, gəldim ki, nəyəcəksiniz, nəyi davam etdirəcəksiniz. Sənin başında duran ki, Rusdur, ondan da belə qorxursan, deyirsən, Rus məni satdı. O birisi də Makrondur, Makronun dərdiyələ Kaladonaya da gerə həll ola, ondan sonra yarası oradandır. Bunları dəbərtdiyizə, murdar əməlləri çıxır üstünə. Ona görə də sən itiribsən. Yəni, axtarırsan biri sənin təsmiyyət çəkə, o da ki, bugünlərdə qaçırsan Xaməniyyə, onlar da belə demək ki, gec tezi ola bilər. Amma bu İran adlanan yer partiləri və onun dalğaları, mən bir dəfə tsunami dedim, bizim jurnalistlərim biri dedi, tsunami o demək ki, dənizdən qalxanda tsunami gəlir, amma o dalğa da bizim dildə dalğa. Bu dalğa Azərbaycanın güneyindən çox yerləri vuracaq. O, biz üçün Türkiyə Cumhuriyyəti dövlətində, bizim Azərbaycanda quzaya bizə xoşdur. Amma İran adlanan yerdə hamı başlayıblar ki, ay ermənini çəkərik, hansı terörist kürdü çəkib gətirərik və Tehran rejimi də deyir ki, açıqcasına deyirlər. Deyirlər ki, əgər İran adlanan yerdə belə qalxınma olsa, biz Həşədil Şəbini, Ət-Şəbabi, ondan sonra Daişdən, Talibandan, ondan sonra adı nədir, Yəməndən, o deyir, baxın gör kim oturub, o deyir, bax, bir günlər gün Tehranda kimlər oturmuşdur Xamenei'nin yanında. Və Həniyə oradan çıxış eləyirdi. Həniyə çıxış eləyir. Həniyəni hələ heç olmasa Birləşmiş Millətlər Təşkilatı deyir ki, bunların əməlləri budur. Və hətta Filistinlilə ərəblərin özü deyir ki, bu Hamas teröristdir. Ərəblər özləri. Zat da demək, ərəb dünyasında yaxın qoymur, yaxın buraxmır. Nə oldu bunlar sənə? Və dünənləri Qazzada. O Qazzada cəmaat, o sığıntı altında qalan cəmaat şirini paylayırdı ki, bu rəisi səbəb çağırdı ki, biz bu günlərə düşdük. Və demək ki, dəstək vermədilər, kömək eləmədilər, bizi otunan əlov içinə atıb qırdırdılar. Rəisi və bu rejim və ona görə də bölgəni də qatışdırırlar hər şeydə, amma Azərbaycan məsələsi. Sayın Zahir bəy. Azərbaycanın güneyində dünəndən bəri gedir ki, ay Təbrizdə görün nə böyük mərasim. Televizyon səndə, kamera səndə, orada sənin pasların, orada sənin casusların, orada demək ki, sənin kütləyənlərin, orada bir iddədə avam kitlə var hər dünyanın hər yanında. Ən gəlişmiş ölkədə də, o Norveçdə də, Norveqiyada, Norveçdə də, İsveçdə də, Fransasında da belə. Kitlə var da, Amerikasında da var. Nə var ki, kitləni küsəbazıya tökmək, orada mən ki, insanların hissiyatını qıcıqlandırmaq, ay ölübdür şəkillər, televiziyonlar, cəmaati bir zada soxmaq, sizə deyimi. Bu Xumeyni ilə Səddam savaşında yığırdılar gənc insanları, aparırdılar, yığırdılar o Əl-Əhvazda, Ərəbistanda, İran adlanan Ərəbistanında, o sərhədlərdə ondan 2 gün, 3 gün bunlara tey mahnılar oxuyurdular, marş oxuyurdular, uşağı, gənc uşağı. Gənc uşaq da hissiyatın qıdadan götürürdü Kraşinkoviyyə silahı, qaçırdı palçıqlara, orada da jeneratorlar. İndi İran adlanan yerdə də hər şey dünyanın belə hər yanında belədir. Yəni, demək ki, bunun siyasətdə də öz söhbəti vardır. Sən gəlibsən, ay, iki ilə, ay, belə gəlin və xəbərin var ki, gedib cəmaatı güclə, hökman gələcəksiniz.
iştirak elə, necə ki seçkilərdə, necə ki Qudus adında bir hərəzad eləyirlər, hər il bir dənə bunların tərtib mitinci var. Güclən cəmaatı gətirirlər. Çünki cəmaatın işi, aşı bunların əlində, canı, namısı bunların əlindədir. Ona görə biri də çıxıb deyir ki, yox və bəzi də təəssüflər olsun ki, bunları gətirənlər və bunlar indi bunlara dəstək olanlar belə eləyirlər. Hələ də Tehran rejiminin, bunun Rusiyadan gəlir bu söhbətlər və bəzi yerlərdən gəlir ki, hələ də Tehran rejiminin tabanda gücü çoxdur. Hara gücdür? Ay İran xalqı, xalqlar bunlara nifrət edirlər. Düz deyirsiniz, geçsin bir jurnalist, açsın tribunu, qoysun, orada da görsün nə mənədir. Hamı nifrət edir. Və bu məsələdən görür necə millətlər ayıq düşüb insanlar, açıq sazına deyirlər ki, Sayın Zahir bəy, deyirlər, ölünün dalınca danışmaq olmaz, ancaq bu ölü terörist idi, çox şərəfsiz idi, adam öldürən idi, gözümlə görmüşəm. 7-11 yaşında qızlara təcavüz eləyirdi bunlar. 10 yaşında qızları təcavüz eləyir, hayasızcasına. Gecə təcavüz eləyirdilər ki, bu Bakirə geçsə o dünyaya, cənnətə gedər. Onda bunu zorlayaq və sabah da həmin onu öldürən adam pastar, həmin komitəsi götürürdü qoltuğuna bir dənə 5 qəpiklik də şokolad vurub, onun paltarını götürürdü, gedirdi atasının, anasının qapına, salam əleyküm. Mən də sizin gecə sizin kürəkəniz olmuşam, qızınızı da mən öldürmüşəm. Ha, qalırdı insanlar, bir nəfər, 10 nəfər, 1000 nəfər yox, 10 minlərcə. Bu günləri sizinlə danışarkən, bu günləri hər kəsi tutur, sonra xanımını çağırırlar. Sənin ərin əyyaş idi, bu da kasetlər, o da beçərə inzatda, tək odada yatır, ərin belə, belə, belə idi, axır deyirir, açıqsasını bilir, sən boşan, qazı deyir, başında əmmamə, saqqalı da buradan çəkilir, sən boşan mənə gəl, görmədi gün günləri görəcəm və boşaltdırırlar. Və Azərbaycan Milli Hərəkatından təhcə mən adam dəvət eləmişəm, alim adamı. Gəlsin Azərbaycanı görsün. Neçə sənə bundan öncə? Profesor, universitetin profesor. Qaydandan sonra tutdular, ikisini də zindana, arvadı boşaltdırdılar, verdilər pastara, uşağın əlindən aldılar, evin əlindən aldılar. Getdi axırda neçə aylardan, zindandan çıxacaq, axır tapdım. Bəy, necə versən, dedim, maliyarlıqla məşğulam. Əsəbləri də pozuldu. Bu bir dənə işçilərin bəluçlarla da bu işdə. Asılı bir hamının ağzı. Hamı danışır indi başımıza nə gəlib? Minlərcə insanı yalandan güllələmək və on minlərcə adam bunlar öldürüblər. İndi elə günü üçün ortasağı çıxıblar, biri də deyirlər, yox, bunlar təmiz idilər, bunlar ruhani idilər, bunlar İran xalqı. Nə İran tutuzdurursunuz? İran vardı, yalandı, hər şey yalandan qurublar. Necə bu mallalar yalandılar, o İran adlanan yerdə yalandı. Və bir də bir şey var. İnanız, inanız, bunlar heç vaxt Türkiyə Cumhuriyyəti dövləti ilə, Azərbaycan dövləti ilə açıq, düzgün yanaşmayacaqlar. Amma protokollar filan, nə oldu, bax, Qazzada heç 2 həftə keçməmişdi, dediniz ki, onları da allatmışdınız. Qorxmurunu 100 minlərcə füzələr atılacaq, İsrail qalacaq füzələr altında və biz ondan sonra gedəcəyik Azərbaycanın başına. Sizin bir gözəl sözünüz var, qulağı tüklü mollalar. Hədi, qulağı tüklü mollalar, məsələ budur ki, yəni gedəcəyik, bu sloganlardır, mətbuatı hamısı, gedəcəyik İsraildən sonra Azərbaycanın üzrə, hox, gələrsiniz ha, gətirmişdiniz, doldurmuşdur sərhədin kənarın, füzələri Bakıya 400-ün atacaq. Onu kim deydi? Cənərqurmay başqanınız Bağırı deydi. O zaman da bu tribondan mən deydim, keçən sənin kənarın. Dedi, bir dənə at, bir dənə at gör nə olacaq. Özləri də yandıqları da bundandır. Pulumuzu vermişik Azərbaycan dövləti. Silah almışıq, əcəb eləmişik. Pulumuzu vermişik, özəl qüvvət hazırlamışıq, əcəb eləmişik. Və gələcək zamanda varlı dövlətli Azərbaycan, necə ki, prezident deyil, Azərbaycanın dövlətini təmsil edən başçısı deyil, deyil ki, biz o günə 40 milyonun haqqında məsuliyyət daşıyırıq. Və daşıyacaq da və bu millətdə nə qədər qaranlığı yayasız, nə qədər bu millətə demək ki, o qulağı tühlülücü belə cüzad eləyəsiz, Azərbaycanda bu saqqızlar sürüyüb. Niyə? Bu millət dayı özünü Fatih millət görür. Bu millət demək ki, 20 milyard ABŞ doları yox, 100 milyard ABŞ doları da olsa, bu Türk dünyası, o gözəl Turan yaranacaq, bunu da Təbrizdə ağlı başında olan o gənc qızlar, o gözəl qızlar, o gənclər hamısı çıxarır. Haray-haray mən Türkəm. Bunun dinə, məhzəbə zaha daxil olur. Mən Türkəm və bu Türk dünyası da getdiyicə, Türkiyə Cumhuriyyəti də və Türk dövlətləri də bunların gözünün qabağında olur. Sən teröristləri çağırırsan, Paşinyanı gətirirsən ora, meymun oynadırsan, Azərbaycanın büyünləri çıxıb başa görür, dünyanın hər yanından gəlir mədəni görüşlər, doğusu görüşlər, Türk dünyasında qoşulmamaz hər əşadında, hər yanda. Amma yeri gələndə də haqq-ədalət söhbəti olur, Sağım Zəhər bəy. Haqq-ədalətdə də Fransa olmasın Amerika, hər kəs olanda Azərbaycan dövləti də, dövlət başçısı da bu millətə haqda dayanır, ədalətdə dayanır. Azərbaycanın güneyində də haqq-ədalət bərpa olacaq.
Azərbaycanın güneyi də, o ərəblər də, bəluçlar da çox işlər var. Onun səsi gəlib Azərbaycanda üstü açılmır. Ərəblər də döyüşür, bəluçlar da döyüşür, türkmən də və başqa etnik qruplar da və başqa inancıda olmaqla. Sən demək ki, bir yandan deyirsən İsrailli tökəcəyəm sua, yaxşı orada sua tökürsən. Niyə burada gedirsən bahailəri, vahabiləri, ondan sonra yahudiləri qırırsan? Burada sünniləri niyə qırırsan sən? Və demirsən müsəlmanlıq, və niyə qırırsan bunları? Bu deyir, Bəlüçistan aylarla, illərdə dəyənim. Niyə gedirsən cümə namazını sünnidirlər, Vurtaliyotdan demək ki, gülliyə bağlıysan. Vurtaliyotu, əgər Vurtaliyotun vardıysa, gəlib getirib ölüyü götürüb aparırdın da. Və nə oldu sənin Vurtaliyotun? Adamı qırmağa varındı. Amma demək ki, Ukrayna göndərməyə varındı. İndi də ki, Türkiyə əl atıbdır, sənə kömək eləsin, sonra çıxıb deyirsən ki, yox, bizimkilər. Hər halda bu millətlər ora nifrət edir. Bu hayşuyu da, bu, mən bitirim, bağışlayın. Bu hayküyü, paniki də yaradırlar, bunların həməşəki oyunudur. Hər zamanki oyunlardır. Bir panik yaradırlar, yəni adamı pədo eləyiblər. Diri olanda onu nələrə əlini qanını batdırıblar o rəisidən. Öləndən sonra da o Qasım Süleymanı kimin əl səhmirlər. Ölsün də cinə sürəyirlər, çəkilin şəhidimiz gəldi, filan filan gəldi. Amma insanlar, millətlər sənə də tüpürürlər, rejiminə də. Bir də bir şey var, sonuncu sözü, millətimi əzibsən, millətimi əzirsən. Türkü öldürürsən, bu millətimdən azadlığı, çörəyini, işini, aşını kəsib, zindanları abad eləyibsən. Abad eləyibsən, zavod açmırsan, filan açmırsan, zindanları, işkəncəcəklar, gecə gündüz işləyir. Hər gün hələ indi, hər gün özün dediyin kimi bir nəfəri İran adlanan yerdə edam eləyirsən. Dünəndən ne demək ki, Urumiyədə neçə nəfəri edam, ay bəy, inanız, mən deyiz nəyə and içim. Şəhərlərdə adamı edam olmaq üçün 15 il növbəyə saxlayıb öldürürlər. İndi də bu günlərdə, keçən həftədə adamı 15 il, 15 il neçə məhkəmə deyib ki, bunun günahı yoxdur. Bir dənə mahnı oxuyanı şey, bir dənə mahnı rəp oxuyub, tutur edam. Bu da İsfahanda, Dəskir zindanında bir dənə, iki dənə döyür. Bu günləri Urumiyədə 5 nəfər yenə soxub, 4-5 gün qabaqda soxur o deşikə, deyir, hazırlaşın edama da siz də. Deyir, nə istəyirsən, nə qədər edam eləyəcəksən? Edamla saxlayacaqsan, az qalıb ki, Şumarın, Koreyanın, nəmlim, utalı qalmış ölkələrin üzünü ağa eləyibsən. Amma olmayacaq, niyə? Dini də xərcləyirsiniz, məzhəbi də bu fars dövlətini də xərcləyirsiniz, bu millətlər bağımsızlığını. Bağımsız Türk Cumhuriyyəti, Güney Azərbaycan bağımsız Türk Cumhuriyyəti, bundan da qaça bilməzsiniz, o da Azərbaycana sataşırsınız. İnşallah. Əli. Çox sağ olun, Əjdər bəy. Var olasın. Belə əziz dostlar, dəyərli izləyicilər, bizi bilirsiniz ki, bu verilişimiz Güney Azərbaycandan da izlənir. Oradakı soydaşlarımızdan da xahiş edirəm ki, verilişimizi kəsib Instagram hesablarında paylaşsınlar, yaysınlar ki, güneyimizdə də səsimiz eşidilsin. Gəlin, nə olur olsun, hər şey, vətən üçün hər şey tam və bütöv Azərbaycan üçün deyək. Sağlıq olalım. Burası Təbriz, Güney Azərbaycan Cumhuriyyəti. İstəməyən kör olsun! Biz acı talihin hökmüylə Azərbaycan dövlətindən ayrı düşmüş soydaşlarımızın öz tarixi vətənləri ilə əlaqələri heç vaxt kəsilməməsi üçün səylərimizi davam etdirəcəyik.